İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzində ixracatçı sahibkarlar 2019 ixracat dəstək layihəsi təqdim edilib. Təlim çərçivəsində layihənin yerli istehsalçılara verəcəyi üstünlüklər danışılıb. 2019-cu il ərzində ixrac gömrük bəyannamələrinin tərtib olunması da daxil olmaqla yerli istehsalçılara ixrac üzrə gömrük xidmətlərinin əksəriyyətinin ödənişsiz həyata keçirilməsindən söz açılıb. İxrac gömrük bəyannamələrinin doldurulması istiqamətində maarifləndirici təlimlər, bir pəncərə ixracat dəstək mərkəzinə müraciət edən sahibkarların MyBroker gömrük təmsilçisi şirkətinin ödənişsiz əsaslarla xidmətlərindən bəhs olunub. Bildirilib ki, bir pəncərə ixracat dəstək mərkəzi Azərbaycanın ixrac siyasətində son bir ildə önəmli rol oynayıb. Ümumi qeyri-neft ixracının 20% mərkəzin dəstəyi ilə həyata keçirilir.